Salam, kanalıma xoş gəldiniz. Bu videoda mən düyünlü abadok düzəldəcəm. Mən də bilmirdim, düzəltməyi öyrəndim bunu və öyrənərək onların səhflərini gördüm və çalışacağam indi bu videoda o səhfləri düzəldim və sizə daha da gözəl səliqəli düyünlü abadoku düzəltməyini öyrətdim. Deməli bizə lazımdır parça təxmini 1,20 sm uzunluğunda və 15 sm enində. Həmin parçanı iki yerə qatlayırıq, gördüyünüz kimi bu tərəfdən 4 sm. Bu böltdüyüm parça 56 smdir. Ortaya kimi 28-dir. Burdan bura qədər də 14 smdir. Deməli ortadan kənara qədər əyri xətt çəkirik hər dörd tərəfindən gördüyünüz kimi bucuq bu parça iki qatdır və onlar burdan deməli bu ucundan bura qədər 14 santimetrdə yırtıq açmışdılar indi mən də açıram ancaq sonradan görəcəksiniz ki səfimi düzəldirəm Ordan yırtığı açıram, qıraqlarını əlimlə tikirəm ki, sap dağıl saplar çölə çıxmasın. Və bizə abadok lazım olacaqdı. Təxmini, ə, yəni üst tərəfi 2 sm olsun və uzunluğu 36-dır. Ölçdüm mən. Gördüyünüz kimi belə yırtığaşdım, yəni kəsdim və qıraqlarını tikdim. Acıq bir tərəfində edirəm bunu, obri tərəfində etmirəm. Və bu məndə şifon parçadı. O da bildiyiniz kimi əldə bir az sürür üçün. Ona görə də həmin dəqiqə tikiş tikən maşını ilə qıraqlarını tikmədim. Əvvəlcə əllə tikirəm qıraqlarını. Sizdə yaxşı olardı ki, elə edəsiniz. Və ya hoxda iynələrlə bərkidib sonra tikə bilərsiniz. Bu cür tikdim qırağını. 2 böyrəri də boş qalır. Yəni tikmək lazım deyil. Ordan çöndürəcəm. Ütlədim. Tikiş dükan maşınından tikdim, çöndürdüm. İndi isə tən ortadan səliqəli bir düyün açıram. Elə atmalısınız ki, qoyduğumuz yırtıqlar eyni tərəfə düşsün. Və indi bucur abadoğu keçirəm. Gördüyünüz kimi yırtıqla düyünün arasında məsafə olur. Bu abadoqun ucunu düyünün altından keçirəm. Tezən bu yırtığa keçirəm. Gördüyünüz kimi necə səliqəsiz alındı. Və mən istəmirəm bu bucur alınsın. Ona görə də o yırtığı ləğv edirəm. Və yırtığı mən gördüyünüz kimi düyünün başlayan yerindən atdım. Və beləliklə abadoq parçasının içində qaldı və çox da səliqəli oldu. Biraz da ucundan kəsdim abadoqa bərkitmək üçün uclarını, böyük olduğu üçün. Sapla belə bərk etdim. Budur çox asan və qəşəng rus buna hətta ruslar məncə turban da deyillər. Əziz izləyicilərim, videonu bəyəndinizsə like atma və abunə olmağı da unutmayın. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Hələlik.